İran Molla rejimi dinc etirazçılara qarşı münasibətdə bütün hədləri aşır. Beynəlxalq Əf Təşkilatının öz mənbələrinə istinadən məlumatına görə ümumilli etiraz aksiyaları ilə əlaqədar 3-ü uşaq olmaqla azı 28 nəfər edam oluna bilər. Artıq 6 nəfər saxta məhkəmələrdə edam cəzasına məhkum edilib. Ən son məlumata görə 2 gündə ona dək etirazçı müxtəlif həbsxanalarda işgəncə altında öldürülüb. Məsələn, məktəbdə hicabını açdığı üçün həbs edilən 14 yaşlı Məsumə adlı qızcığaz rejim qüvvələri tərəfindən aparılaraq cinsi təcavüzə məruz qalıb. Səhhətində ciddi problem yaranan Məsumə xəstəxanaya aparılsa da orada dünyasını dəyişib. Hadisəni ictimailəşdirməyə çalışan anası isə müəmmalı şəkildə yoxa çıxıb. Türkmən qadın Həkim Ayda Rüstəmi və 32 yaşlı Sürüş Pürəhmədi adlı gənc də həbsə atılıb və orada ağır işgəncələrə dözməyərək həyatlarını itirib. Bu səbəbdəndir ki, dinc etirazçıların ölümündə böyük rol oynayan yarım hərbi və radikal Bəsic briqadası etirazçıların əsas hədəfidir. Tehranın Savalan qəsəbəsində azadlıqsevər Möhsen Şəkarinin intiqamını almaq məqsədi ilə Bəsic qüvvələrinə məxsus bazaya od vurublar. Bu şəhərdə də fəallar Bəsicin bazasını yandırıb. Kermanşah şəhərində isə insanlar küçələrə axışaraq ölüm olsun Xamneyə, ölüm olsun diktatora şüarları səsləndiriblər.